mükafat üçünmü, yoksa başkaları ne diye bu fikirlendir. Bu bir fərqindəlik məsələsidir. Doğru ilə yanlış arasında seçim etmək qabiliyyətimizdən irəlidir. Və məktəbə gedən yaşdan mənəvi məktəbdə uşaqlar dostu uşağın səhv elədiyini, yoldaşının səhv elədiyini görür. Özünüzdən anlayın, həyat nə var, yəni demək səhv özünüzdən edəcəksiniz. Amma PDF-də İndividual düşüncəni formalaşdırsın. Yəni özünü bir şəxsiyyət olaraq formalaşdırsın. mərhələnin nəzəri əsasını yaxşıca müəyyən edirsiniz. Şərh edirsiniz ki, bizə düşən individualizm mərhələsidir. İndividualizm mərhələsində mənəvi inkişaf nəzəriyyəsinə görə insan necə davranır? Əsas nümunə bunu gətirə bilərik. Bayaq sizə bir Hans dilemmasından danışdıq, müxtəlif nümunələr gətirdik. Siz də orijinal yeni bir fikir gətirdiniz. Yeni həyatla o situasiyaya uyğun Cəzalandırılmaqdan qorxurlar və nəticəsini artıq görə bilirlər və buna görə də artıq qorxu hər mənəvi inkişaf nəzəriyyəsində individualizm o deməkdir ki, biz öz şəxsi marağımızı daha üstün